Salam, mən Rüstəmzadə Nərmin. Bugün növbəti dərsimizin test izahı ilə qarşınızdayım. Testə keçmədən öncə sizdən xahişim kanalımıza abunə deyilsinizsə abunə olmağınız və videonun sonunda fikirlərinizi rəydə bölüşməyinizdir. İndi isə keçəyim testimizin izahına. Baxaq birinci sualımıza. Kuti və Lullubi tayfalarının tarixinə aid oxşarlıq istəyir bizdən. A variantında deyir ki, iki arasının ərazilərini tamamilə fəth edərək öz dövlətlərinin ərazisinə qatmaları xeyr, bu oxşar cəhət deyil. B variantında deyir Azərbaycanın şimal torpaqlarında dövlət qurumu yaratmaqları xeyr, şimal deyil, cənubdur. B-ni də çıxırıq. Padşah İmmaşqun tərəfindən idarə edilmələri İmmaşqun Lullubilərin hökmdarı idi. C-ni də çıxırıq. Anubani tərəfindən idarə edilməsi bu da Lullubilərə aiddir. E variantında deyir müstəqillik uğrunda Asura qarşı mübarizə aparmaları bəli, E variantı düzgün cavabımızdır. İkinci sualımız. Manna dövlətinin tarixinə aiddir deyir. A variantında deyir İskit dövləti ilə müttəfiq olmuşdur. Bəli, A variantı düzgün cavabımızdır. Hökmdar Aşşerinin hakimiyyəti dövründə. B variantında deyir Əhəmənilərin yürüşünə məruz qalmışdır. Xeyr, Mannalılar Əhəməniləri görməyiblər. B-ni çıxırıq. Yaranması ilə Azərbaycan xalqının formalaşması prosesi başlanmışdır. Bu Atropatena və Albaniyaya aiddir. C variantında çıxırıq. Alanların yürüşünə məruz qalmışdır. Bu da Atropatena və Albaniyaya aiddir. Romalıların yürüşünə məruz qalmışdır. Xeyr, bu da Atropatena və Albaniyaya aiddir. Mannalılar Romalıları görməyiblər. Düzgün cavabımız A variantıdır. Üçüncü sualda deyir Manna dövlətinin tarixinə aiddir. A variantında deyir Makedoniyalı İskəndərin hərbi yürüşünə məruz qalmışdır. Xeyr, yanlış cavabdır. Eradan əvvəl 1-ci əsrdə Romalıların hərbi yürüşünə məruz qalmışdır. Xeyr, bu yenə də deyirəm Atropatena və Albaniya mövzusuna aiddir. C variantında deyir əsası İranzu tərəfindən qoyulmuşdur. Xeyr, əsası İranzu tərəfindən qoyulmayıb. Udaki tərəfindən qoyulmuşdu. D variantında deyir Midiya hərbi yardım göndərmişdi. Bəli, D variantı düzgün cavabdır. Əhəmənilər tərəfindən süquta uğradılmışdır. Xeyr, yanlış cavabdır. Düzgün cavabımız D variantıdır. Dördüncü sual. Həsənlidəki tapıntılar sübut edir. Deməli, Həsənlidəki tapıntılar sübut edir. Mannada metal işləmə sənətinin yüksək inkişaf etdiyini. Düzgün cavab E variantıdır. 5-ci sualda da ki, Zivyətdəki tapıntılar da göstərir. Bu da Mannada yüksək metal işləmə sənətinin inkişaf etdiyini göstərirdi. 6-cı sual. İranzunun Assuriya ilə ittifaqa meyi göstərməkdə əsas məqsədi nə idi deyir. Midiyanın hücumlardan qorunmaq xeyr, bu yanlış cavabdır. Öz torpaqlarının bütövlüyünü qoruyub saxlamaq bəli, B variantı düzgün cavabdır. C variantında deyir Mannanın Assuriyanın tərkibində müstəqil vilayətə çevirmək xeyr, Assurların tərkibində deyildi. Urartunun torpaqlarını Assuriya ilə bölüşdürmək xeyr, bu da yanlışdır. Midiya torpaqlarını ələ keçirtmək xeyr, bu da yanlış cavabdır. Növbəti sual. 7-ci sualda deyir İranzunun dövründə Mannada bəzi canişinlərin Urartu ilə ittifaqa meyil göstərməkdə əsas məqsədi nə idi? Burada deməli əsas məqsəd öz ərazilərində müstəqil olmaq idi. Düzgün cavab C variantıdır. 8-də Azərbaycan ərazisində mövcud olan İskit şahlığına aiddir. A variantında deyir Midiya dövlətinə sarsıdıcı zərbələr vuraraq süquta uğratması. Xeyr, A variantı yanlış cavabdır. Midiya İskitləri süquta uğradıbdır. B variantında deyir hökmdar Aziyaya qarşı baş vermiş qiyama dəstək verməsi. Xeyr, B də yanlışdır. Aşşeri ilə ittifaqın qurulması. Bəli, C variantı düzgün cavabdır. Mannaya məxsus Zama vilayətinin tutulması xeyr, yanlışdır. 7-ci əsrdə yaranması xeyr, bu da yanlış cavabdır. Düzgün cavabımız C variantıdır. 9-cu sual. Azərbaycanda İskit şahlığı ilə Manna dövlətinin süqutunun oxşar cəhəti nədir? Deməli, hər ikisi Midiya tərəfindən işğal edilmişdir. Düzgün cavabımız D variantıdır. Eradan əvvəl 590-cı ildə. 10-cu sual. Azərbaycanda İskit şahlığı ilə Manna dövlətinə aid ümumi cəhət. Deməli, baxırıq 9-cu əsrdə yaranmaları bu Mannaya aiddir. A-nı çıxırıq. Quldar dövlət olmaları bəli, B variantı düzgün cavabdır. Midiya dövlətini süquta uğratmaları xeyr, Midiya dövləti İskit və Mannanı süquta uğradıb. C də yanlışdır. Akkada yürüş etmələri xeyr, yanlışdır. Azərbaycanın şimalında yaranması xeyr, Manna Azərbaycanın cənubunda yaranmışdır. Düzgün cavabımız B variantıdır. 11-ci sual.
Kimmer, İskit və Sak tayfalarının Mannaya gəlişi nəticəsində, deməli, hakimiyyətdə o zamanda Ahşeri idi. Ahşeri Assuriya ilə ittifaqı pozur və İskitlərlə ittifaq yaradırdı. Burada da doğru cavabımız eləyir elə B variantı. Mannanın Assuriya ilə ittifaqı pozulmasıdır. 12-ci sual. İranzunun Manna tarixində oynadığı rol. Deməli, vilayətlərin müstəqilliyini təmin edir. 1-ci Rusanın şərəfinə yazılı abidə qoydurur. Xeyr, yazılı abidə 2-ci Sargon şərəfinə qoyulmuşdu və bu da Ulusunun hakimiyyət dövrünə aiddir. A-nı çıxırıq. Ölkənin Aşurbanipalın hücumundan xilas etdi. Xeyr, yanlışdır. Canişinlik sistemini ləğv edib mərkəzi hakimiyyəti gücləndirir. Xeyr, əksinə canişinlik sistemi yaratmışdı. Urartunun işğal etdiyi torpaqları geri qaytardı, mərkəzləşmiş dövlət yaratdı. Bəli, D variantı düzgün cavabdır. Assuriyanın siyasi ağalığına qarşı Urartu ilə ittifaqı möhkəmlətdi. Xeyr, İranzu Urartu ilə ittifaqa girməyib. Y variantı yanlış cavabdır. Düzgün cavabımız D variantıdır. 13-cü sual. Midiya və Manna dövləti üçün oxşar cəhət. A variantında deyir, onlar haqqında ilk məlumat Herodotun verməsi. Xeyr, 3-cü Salman Asarın Nixiyazlı kitabəsində verilmişdi. B variantında deyir, Azərbaycanın şimalında yaranması. Xeyr, cənubda yaranıb. İskit şahlığının hakimiyyəti altına düşməsi bu Midiyaya aiddir. C-ni çıxırıq. Eyni əsrdə süqut etməsi. Bəli, D variantı düzgün cavabdır. Manna süqut edib eradan əvvəl 590-cı ildə. Midiyada süqut edib eradan əvvəl 550-ci ildə, hər ikisi 6-cı əsrdə süqut etmişdir. Y variantında deyir, Urartu tərəfindən işğal edilməsi bu Mannaya aiddir. Düzgün cavabımız D variantıdır. 14-cü sual. Eradan əvvəl 8-ci və eradan əvvəl 7-ci əsrlərdə Manna tarixi ilə bağlı oxşar hadisəni istəyir. A variantında deyir, ölkənin Assuriyanın hərbi yürüşlərinə məruz qalması. Bəli, A variantı düzgün cavabdır. Həm 8-ci əsrdə, həm də 7-ci əsrdə Manna Assuriyanın hücumuna məruz qalıb. 8-ci əsrdə 2-ci Sargon tərəfindən, 7-ci əsrdə isə Aşurbanipalın hücumuna məruz qalmışdı. B variantında deyir, Midiya ilə mübarizədə Mannalıların Assuriyanın köməyinə getməsi bu 7-ci əsrə aiddir. B-ni çıxırıq. Urartunun Manna canişinlərinin mərkəzi hakimiyyətə qarşı qaldırması bu 8-ci əsrə aiddir. C-ni də çıxırıq. Kimmer, İskit və Sak tayfalarının ölkə ərazisində məskunlaşması bu 7-ci əsrdir. D-ni də çıxırıq. Midiya dövləti üzərinə hücumların baş verməsi bu da yanlış cavabdır. Düzgün cavabımız A variantıdır. 15-ci sual. Manna dövlətinin eradan əvvəl 8-ci əsrin 2-ci yarısı tarixinə aiddir. Ahşeri tərəfindən idarə edilməsi bu 7-ci əsrdir. A-nı çıxırıq. Midiya dövlətinin tərkibinə qatılması bu eradan əvvəl 590-cı ildə, 6-cı əsrin əvvəllərdir. B-ni də çıxırıq. İskit dövlətinin hücumuna məruz qalması C variantı da yanlışdır, çıxırıq. Hücumuna məruz qalmayıb da onlarla ittifaq qurmuşdular. D variantında deyir, dövlətin əsasının qoyulması 9-cu əsrdir. D də yanlış cavabdır. Y variantında deyir, vilayətlərin canişinlər tərəfindən idarə edilməsi. Bəli, düzgün cavabımızdır. 16-cı sual. Manna dövlətinin eradan əvvəl 8-ci əsrin 2-ci yarısı tarixinə aiddir. Roma dövlətinin hücumuna məruz qalması. Xeyr, Mannalılar Romalılar görməyib. A yanlışdır. Ahşer tərəfindən idarə edilməsi səhv cavabdır. Vilayətlərin mərkəzi hakimiyyətə tabe edilməsi. Bəli, düzgün cavabdır. İranzunun hakimiyyəti dövründə. Assuriya hökmdarı Aşurbanipalın hücumuna məruz qalması bu eradan əvvəl 650-ci ildir. Midiya dövlətindən asılığı qəbul etməsi bu da eradan əvvəl 590-cı ildir. Düzgün cavab C variantıdır. 17-ci sual. Manna dövlətinin eradan əvvəl 740-719-cu illər tarixinə aiddir. Bizdə bu hakimiyyət dövrü İranzuya aiddir. Bizdən yəni İranzuya aid olan hadisəni istəyir. A variantında deyir, Aşurbanipalın Mannaya qoşun yeritməsi bu eradan əvvəl 650-ci ildir. Ahşerinin hakimiyyət dövrünə düşür. A variantı yanlışdır. Assuriya ilə müttəfiqlik münasibətlərində olması bəli, B variantı düzgün cavabdır. Urartu dövlətinin süquta uğradılması xeyr, Urartunu Manna süquta uğratmayıb, Midiya süquta uğradıb. C variantı yanlışdır. Sirdaqqa müqaviləsinin imzalanması eradan əvvəl 714-cü ildə Ulusunun hakimiyyət dövrüdür. Urartu ilə müttəfiqlik münasibətlərinin davam etməsi isə xeyr, İranzunun hakimiyyəti dövründə Urartu ilə müttəfiqlik olmayıb. Yanlış cavabdır. Düzgün cavabımız B variantıdır.
18-ci sualda deyir. Yenə deyir bizdən İranzunun hakimiyyət dövrünə aid olanı. Baxın. A variantında deyir Urartunun işğal etdiyi torpaqların geri qaytarılması. Bəli, bu düzgün cavabdır. Urartunun siyasi üstünlüyünün tanınması. Xeyr, B yanlışdır. Romadan asılı vəziyyətə salınıb. Xeyr, Romalılar yox idi. Media dövləti ilə rəqabət apara bilməyib tənəzzülə uğraması. Bu eradan əvvəl 590-cı ildir. Bizdə 740-719-cu illər istəyir. D variantı yanlışdır. Selevkilərdən asılı vəziyyətə düşməsi isə bu da Atropatenaya aiddir. Y variantı da yanlışdır. Düzgün cavabımız A variantıdır. 19-cu sual. Azərbaycanda yaranmış İskit şahlığına aiddir. A variantında deyir ki, Midiyalılara qarşı mübarizə aparması. Bəli, hətta eradan əvvəl 590-cı ildə Midiyalılar tərəfindən bu da süquta uğradılmışdı. A variantı düzgün cavabdır. B-də deyir 6-cı əsrin sonlarında tənəzzülə uğraması. Xeyr, 6-cı əsrin əvvəlləridir. B-ni çıxırıq. Makedoniyalı İskəndərin hücumuna məruz qalması. C variantı da yanlış cavabdır. D-də deyir ən qədim pulların Makedoniyalı İskəndərin adından kəsilməsi. Bu Atropatena Albaniya dərsinə aiddir. Alanların hərbi yürüşünə məruz qalması isə bu da Atropatena və Albaniya dövlətlərinə aiddir. Düzgün cavabımız A variantıdır. 20-ci sual. İranzunun hakimiyyəti illərinə aiddir. İranzunun hakimiyyət illəri eradan əvvəl 740-719-cu illəri əhatə edir. Baxalım, deyir canişinlərin mərkəzi hakimiyyətdən asılılığına son qoyulması. Xeyr, bu aid deyil. Aşurbanipalın hücumuna məruz qalması bu Aşşenin hakimiyyət dövrünə aiddir. Ölkədə canişinlik sisteminin ləğv edilməsi deyir. Xeyr, ləğv etmir. Canişinlik sistemini yaradır. C də yanlışdır. Urartunun işğal etdiyi Manna torpaqlarının geri qaytarılması. Bəli, D variantı düzgün cavabdır. Azdanın mərkəzi hakimiyyətə qarşı qaldırdığı üsyanın yatırılması. Y də yanlış cavabdır. Düzgün cavabımız D variantıdır. 21. İranzu Urartunun işğal etdiyi Manna torpaqlarını geri qaytardı. A-da deyir 2-ci Sarqonla Sirdaqqa sövdələşməsi nəticəsində. İlk öncə deyək ki, Sirdaqqa sövdələşməsi eradan əvvəl 714-cü ildədir və bu Ulusunun hakimiyyət dövrünə aiddir. A-nı çıxırıq. B-də deyir Assuriyanın Urartuya qarşı apardığı uğurlu müharibələrdən istifadə edərək. Bəli, B variantı düzgün cavabdır. C-də deyir Urartuda baş verən ixtişaşlardan yaranaraq. Xeyr, C səhvdir. Midiya ilə Urartu əleyhinə ittifaq bağlayaraq. D də yanlış cavabdır. İskitlərlə bağlanmış ittifaqa arxalanaraq. Xeyr, Y də yanlış cavabdır. İranzu İskitlərlə ittifaq bağlamamışdır. 22-ci sual. 22-ci sualda deyir Assuriyanın Mannaya yürüşünün ümumi nəticəsi. Əlbəttə ki, Manna öz müstəqilliyini qoruyub saxlayır. 23-cü sual. Eradan əvvəl 6-cı əsrin əvvəllərində Manna dövlətinə aiddir. 6-cı əsrin əvvəlləri, yəni bizdə eradan əvvəl 590 istəyir. Dövlət müstəqilliyinə son qoyulması. Bəli, A variantı düzgün cavabdır. 24-cü sual. Eradan əvvəl 719-cu ildə İranzuya qarşı üsyan baş verərkən 2-ci Sarqon Urartunun Mannaya qarşı hücuma keçməyə təhrik edir. Xeyr, yanlışdır. İranzunu taxtdan indirdi. Xeyr, bu da yanlış cavabdır. Ulusununu əhv edib onun Manna hakimi təyin edir. Xeyr, 719-cu ildə İranzu hakimiyyətdədirsə Ulusunu necə ola bilər? C-ni çıxırıq. D variantında deyir üsyançıları dəstəkləyir. Xeyr, yanlışdır. Üsyançı şəhərləri və vilayətləri məğlub edir. Y variantı düzgün cavabdır. 25. Manna dövlətinə aid deyil. A variantında deyir 9-cu əsrdə Urmiya gölü ətrafında yaranması. Bəli, bu düzgündür. Assuriya dövlətini süquta uğratması. Xeyr, yanlışdır. Müəyyən müddət Aza tərəfindən, yəni düzgün cavabımız burada B-dir. Aid olmayan istəyirik. Müəyyən müddət Aza tərəfindən idarə edilməsi. Bəli, bu da düzdür. Quldar dövləti idi. Bəli. İctimai quruluşuna görə quldar, siyasi quruluşuna görə isə monarxiya dövləti idi. Mərkəzləşmiş dövlət olması. Bu da düzgün cavabdır. 26-cı sual. Manna dövlətinə aid deyil. Canişinlik sisteminin tətbiq olunması. Bəli, 8-ci əsrdən A variantı aiddir. Adına ilk dəfə Şumer dastanlarında rast gəlinməsi. Deməli, B variantı yanlış cavabdır. 3-cü Salman Asarın Mixi yazılı kitabəsində rast gəlinmişdir. Assuriya ilə müttəfiq olması. Bəli,
müttəfiq idi. Siyasi quruluşuna görə monarxiya idi, bəli, düzdür. Ağsaqqallar Şurasının mövcud olması, bəli, bu da düzgün cavabdır. Manna dövlətinə aid deyil deyirsə, dövlətə aid deyil, adına ilk dəfə Şumer dastanlarında rast gəlinməsi. 27-ci sual. Manna və Midiya tarixi üçün ümumi cəhət istəyir bizdən. A variantında deyir, Assuriya dövlətinə qarşı mübarizə aparması, bəli, oxşardır. Bu, Əhəmənilər tərəfindən işğal edilmələri, bu Midiyaya aiddir, Mannaya aid deyil, B-ni çıxırıq. Atropatena dövləti ilə ittifaqda olmaları, C-ni də çıxırıq. İskitlərlə uzun sürən müharibələr aparmaları, bu Midiyalara aiddir, D-ni çıxırıq. 6-cı əsrin sonunda süqut etmələri, Manna eradan əvvəl 590-da, Midiya isə eradan əvvəl 550-ci ildə süqut edibdir. 6-cı əsrin sonuna düşmür. Manna da 6-cı əsrin əvvəlləridir. Y variantını da çıxırıq. Düzgün cavabımız A variantıdır. 28. Manna və İskit şahlığına aid ümumi cəhət. Eyni dövlət tərəfindən süquta uğradılmaları, bəli, düzdür. Hər ikisi Midiya tərəfindən süquta uğradılmışdı. Eradan əvvəl 590-cı ildə. B-də deyir, Azərbaycanın şimalında yaranmaları, xeyr, şimalda deyil, cənubdadır Manna. Eyni əsrdə yaranmaları, xeyr, Manna 9-cu əsrdədir. Atropatenanın sərhəddə yerləşməsi, D variantı da yanlışdır. Haqlarında ilk məlumatın 3-cü Salman Asarın kitabəsində verilməsi, bu da Manna dövlətinə aiddir. Bizdən oxşarı istədiyinə görə A variantı düzgün cavabdır. 29-cu sual. Verilənlərin hər ikisinin nəticəsidir. Deməli, Urartunun qüdrəti sarsıldı və özünə gələ bilmədi. Manna bütün vilayətləri vahid mərkəzdə birləşdirərək qüdrətli dövlətə çevrildi. Nəyin nəticəsindədir? Deməli, Magneziya döyüşü Atropatenaya aiddir. A-nı çıxırıq. Aşurbanipalın eradan əvvəl 650-ci hücumuna, xeyr, B-ni çıxırıq. C-də deyir, 2-ci Sarqonun eradan əvvəl 714-cü il hərbi yürüşünə, bəli, çünki burada söhbət Ulusunun hakimiyyət dövründən gedir. C variantı düzgün cavabdır. D-də deyir, Fraspa döyüşü Atropatenaya aiddir. Aşşinin müstəqil siyasət yürütməsində nəticəsi deyil. Düzgün cavabımız C variantıdır. 30-cu sual. İskit və Kimmer tayfalarına aid ümumi cəhət. Manna dövlətinin əsasını qoymuşlar, xeyr, yanlışdır. Atropatenanın yerli əhalisi idilər, bu da yanlışdır. Albaniya dövləti ilə müttəfiq olmuşlar, yanlış cavabdır. Urartu qoşunu tərkibində 2-ci Sarqona qarşı vuruşmuşlar, xeyr. Manna ərazisində məskunlaşmışdılar, bəli, Aşşerinin hakimiyyət dövründə. 30-da düzgün cavabımız E variantıdır. 31. 31-də deyir, Turikkilərin Babil ərazisində məskunlaşması bizdə 3-cü minilliyə aid olmayan istəyir. A variantında Turikkilərin Babil ərazisində məskunlaşması, bu eradan əvvəl 2-ci minillikdir. 31-də düzgün cavabımız elə A variantıdır. Lullubi dövlət qrupunun yaranması, bəli, 3-cü minillikdir. Süqutda 3-cü minillikdir. Kutilərin xırda vilayətləri parçalanması, bəli, 3-cü minillik. Yerdə qalan variantların hər biri 3-cü minilliyə aiddir. A variantı isə 2-ci minillikdir. 32-də yenə 3-cü minilliyə aid deyil deyə bizdən soruşur. A variantında deyir, Turukki, Lullubi və Kuti tayfalarının Assuriyanın işğalçı siyasətinə qarşı çıxması, bəli, bu 2-ci minillikdir. 32-də düzgün cavab elə A variantıdır. 33-də deyir, Manna hökmdarı İrancunun fəaliyyət dövrü üçün xarakterik deyil, canişinlik sisteminin yaradılması aiddir. Assuriya ilə dostluq münasibətlərin qurulması, bəli, aiddir. Mərkəzləşmiş siyasətin yeridilməsi, bəli, bu da aiddir. Dövlətə qarşı qiyamın baş verməsi, bəli, şu anda hava durduq qüsyanları, bu da aiddir. Dövlətin əsasının qoyulması isə yanlış cavabdır. Dövlətin əsası Udaki tərəfindən qoyulmuşdur. Düzgün cavabımız Y variantıdır. 34. Manna dövlətinə aid olan istəyir. Baxağın Roma sərkərdəsi Pompeyaya qarşı mübarizə aparması, xeyr, Romanın yürüşünü görməyib. 9-cu əsrin əvvəllərində ölkədə canişinlik sisteminin yaradılması, xeyr, canişinlik sistemi 8-ci əsrdədir. B-ni də çıxırıq. Əhəməni hökmdarlarının hərbi yürüşünə məruz qalması, xeyr, Əhəmənləri görməyiblər. Aşşerinin hakimiyyət dövründə Assuriya ilə ittifaqın pozulması, bəli, İskitlərlə ittifaq qurur. D variantı düzgün cavabdır. 7-ci əsrin 50-ci illərində Assuriya hərbi yürüşünün təşkil edilməsi, xeyr, Y-də yanlış cavabdır. 7-ci əsrin 50-ci illərində Assuriya Mannaya yürüş təşkil etmişdi. 35-ci sual.
Azərbaycanda yaranmış İskit şahlığına aiddir. 8-ci əsrin ikinci yarısında Assuriya ilə müttəfiq olması xeyr, yanlışdır. 6-cı əsrin sonlarında tənəzzülə uğraması xeyr, əvvəllərində süqut edibdir, beyni də çıxırıq. Manna dövləti ilə müttəfiq olması bəli, C variantı düzgün cavabdır. Roma imperiyasına qarşı mübarizə aparması xeyr, Romalılara aid deyil. Əhəmənilər tərəfindən süquta uğradılması bu da yanlış cavabdır. Çünki Midiyalılar tərəfindən süquta uğradılıbdır. Düzgün cavabımız C variantıdır. İskit şahlığı süquta uğradı. Deməli, A variantında baxırıq. Deyir, Makedoniya İskəndərin şərqə yürüş etdiyi əsrdə xeyr, bu yanlışdır. Kutilər Mesopotamiyada hakimiyyəti ələ keçirdiyi əsrdə, deməli, B də yanlışdır. İskit şahlığı ümumiyyətlə süqut edibdir eradan əvvəl 590-cı ildə. C-də deyir, Əhəməni imperiyası süqut etdiyi əsrdə, Əhəməni imperiyası eradan əvvəl 4-cü əsrdə süqut edib. C də yanlışdır. Midiya dövlətinin yarandığı əsrdə, Midiya dövləti 7-ci əsrdə yaranmışdır. D də yanlışdır. Manna dövlətinin süqut etdiyi əsrdə, bəli, Manna da eradan əvvəl 590-cı ildə süqut etmişdir. Düzgün cavabımız Y variantıdır. 37. Manna dövlətinə aid deyil. Alan tayfalarının yürüşünə məruz qalması bu Atropatena və Albaniyaya aiddir. B variantında deyir 6-cı əsrin deməli elə məruz qalırdı, aid deyil istəyirsə bizdən. Elə düzgün cavabımız A variantıdır. 6-cı əsrin əvvəllərində müstəqil dövlətçilik sona çatmışdı. Bəli, B düzgündür. 7-ci əsrdə hakimiyyət irsən keçirdi. Bəli, C variantı da düzgündür. Yəni 8-ci əsrdən artıq hakimiyyət irsən keçirdi. Ərazi vilayətlərə bölünürdü. Bəli, D də düzdür. Assuriya ilə əsasən müttəfiq münasibətləri olmuşdu. Bəli, Y variantı da düzgündür. Bizdən aid deyil istədiyinə görə A variantıdır cavab. 38-ci sual. Uyğunluq gözlənilmişdir, deyir. Eradan əvvəl 6-cı əsrin sonlarında müstəqilliyini itirmişdir, deyir İskit şahlığı. Uyğunluq gözlənilmişdir. İskit şahlığı 6-cı əsrin sonlarında deyil, əvvəllərindədir. Ona görə də A variantı yanlışdır. Midiya dövləti tərəfindən süquta uğradılmışdır Əhəmənilər dövləti. Xeyr, Midiya dövləti tərəfindən süquta uğradılmışdır Əhəmənilər dövləti. Xeyr, Əhəmənilər Midiya dövlətini süquta uğradıbdır. B də yanlışdır. C-də deyir, Manna dövlətinin əsasını qoymuşdur İranzu. Xeyr, İranzu əsasını qoymayıb. C də yanlışdır. D variantında deyir, eradan əvvəl 4-cü minillikdə yaranmışdır. Kuti dövlət qurumu xeyr, 3-cü minillikdə yaranıb. Y variantında deyir, Assuriya dövləti ilə ittifaqı pozmuşdur. Aşşeri, bəli, düzgün cavabdır. Uyğunluq gözlənilib. 39-da 7-ci əsrin ortalarında, eradan əvvəl 7-ci əsrin ortalarında Mannanın Aşur dövləti ilə münasibətinin pozmasına səbəb nə oldu? Əlbəttə ki, İskitlərin gəlib Manna ərazisində məskunlaşması ilə bu zamanda hakimiyyətdə olan Aşşer Assuriya ilə olan ittifaqdan çıxır və İskit şahlığı ilə ittifaq yaradır. Ona görə də düzgün cavabımız elə burada B variantıdır. 40-cı sual. Eradan əvvəl 7-ci əsrin birinci yarısında Mannanın güclənməsinin əsas səbəblərindən biri də burada türk tayfalarının ön Asiyaya gəlməlidir. Yəni söhbət Kimmer-İskit Sak tayfalarından gedir. Doğru cavabımız C variantıdır. 41-də Aşşerinin hakimiyyət dövründə Manna tarixi üçün səciyyəvidir. Urartu dövləti ilə ittifaq yaratması xeyr, yanlışdır. Assuriya torpaqlarına hücum edilməsi, bəli, bu düzgün cavabdır. Paytaxt İzurtunun Urartu tərəfindən işğal edilməsi xeyr, yanlışdır. Midiya tərəfindən müstəqilliyinə son qoyulması bu Aşşerin hakimiyyət dövründə deyil. Assuriya ilə ittifaqın bərpa edilməsi Y variantı da yanlış cavabdır. 42-ci sual. Midiya dövlətinin eradan əvvəl 6-cı əsrin əvvəlləri tarixinə aiddir. Midiya dövlətinin eradan əvvəl 6-cı əsrin əvvəlləri tarixinə aiddir. Fars hakimi deməli, 2-ci Kirin başçılığı ilə üsyanın baş verməsi. Bu, deməli, əvvəllərinə aid deyil. A-nı çıxırıq, 6-cı əsrin əvvəllərinə aid deyil. Assuriya dövlətinin süquta uğradılması, deməli, B variantı da aid deyil. İskit 7-ci əsrə aiddir. İskit şahlığının ağalığına son qoyulması, xeyr, C-ni də çıxırıq. 7-ci əsrə aiddir. Eradan əvvəl 625-ci ildə. Manna dövlətinin varlığına son qoyulması 6-cı əsrin əvvəllərinə aiddir. Bəli, D variantı düzgün cavabdır. Manna ilə Assuriya əleyhinə ittifaqın qurulması da E variantı da yanlış
cavabdır. Düzgün cavabımız D variantıdır. 43-cü sual. Deyir ki, Mixi yazılarından məlum olur ki, Ulusunun hakimiyyətə gəlməsinə Urartu hökmdarı kömək etmişdi. Ulusunun Urartu ilə yaxınlaşması Assur hökmdarı 2. Sarqonu qəzəbləndirdi. O Mannaya qoşun yetirdi. Bəhs edilən tarixi hadisənin nəticəsində nə baş verdi? Deməli, baş verən hadisə nəticəsində artıq Ulusunu Assuriyanın ağalığını tanıdığını bildirir, ondan əhv edilməsini istəyir. C variantı baxırıq ki, düzgün cavabımızdır. 44-cü sual. Manna dövlətinin quruluşu. Manna mərkəzləşmiş dövlət idi. Dövləti hökmdar idarə edirdi. C variantı düzgün cavabdır və ictimai quruluşuna görə quldar, siyasi quruluşuna görə isə monarxiya dövləti idi. Düzgün cavabımız C variantıdır. Alda deyir, ölkəyə Ağsaqqallar Şurası başçılıq edirdi. Xeyr, ölkəyə hökmdar başçılıq edirdi. Canişinlərdən asılı olan tayfa başçıları şairani adlanırdı. Xeyr, beyni çıxırıq, yanlışdır. Ölkəni hökmdar idarə edirdi, lakin o Ağsaqqallar Şurasından asılı idi. Xeyr, hökmdar Ağsaqqallar Şurasından asılı deyildi. Dövlətə ali kahin başçılıq edirdi, hakimiyyəti qeyri-məhduddur. Xeyr, dövlətə hökmdar başçılıq edirdi. 45-ci sual. Qədim Çinə və Mannaya aid ümumi cəhət. Hunların hücumuna məruz qalması bu Çinə aiddir. Hieroqlif yazılarından istifadə etmələr bəli, hər ikisi üçün oxşar cəhətdir. Yazı materialı kimi kağızdan istifadə etmələri, deməli, burada C variantı yanlışdır. Kağız ilk dəfə istehsal edilib Çində. Assuriya dövlətinin hücumuna məruz qalmaları bu Mannaya aiddir. Əhəmənilərin hücumuna məruz qalması isə bu da aid deyil. Oxşar cəhət hieroqlif yazılarından istifadə etmələrdir. Baxaq növbəti suala. 46-cı sualda bizdə Misirlə Mannaya aid oxşarlıq istəyir. Hitlərə qarşı müharibə apartmaları bu Misirə aiddir. Misirdə 2-ci Ramzesin hakimiyyət dövrünə aiddir. B-də deyir, hieroqlif yazılarından istifadə edilməsi bəli. B variantı düzgün cavabdır. Papirusdan yazı materialı kimi istifadə edilməsi bu Misirə aiddir. Əhəmənilərin hücumuna məruz qalması bu da Misirə aiddir. Sfinks və ehramların inşa edilməsi bu da Misir tarixinə aiddir. Düzgün cavabımız B variantıdır. 47-ci sual. Daha əvvəl olmuşdur. Bizdən daha əvvəl olan hadisəni istəyir. A variantına baxaq. Deyir, Mannanın Midiya dövlətinin tərkibinə daxil edilməsi bu eradan əvvəl 590-cı ildir. Azərbaycan ərazisində İskit şahlığının süqutu, bu da eradan əvvəl 590-dır. İranzunun Manna vilayətlərinin mərkəzi hakimiyyətə tabe etməsi, bu 8-ci əsrdir. D-də deyir, Qavqamilla döyüşü eradan əvvəl 331-dir. 2-ci Sarqonun Mannaya yürüşü isə çox yürüşlər olub əlbəttə ki. 716 var, 714 var. 719-cu il yürüş var, yəni 8-ci əsr deyə bilərik. Bizdən deyir ki, daha əvvəl olmuş hadisəni, əlbəttə ki, daha əvvəl olmuş hadisə C variantıdır. İranzunun Manna vilayətlərini mərkəzi hakimiyyətə tabe etməsi ilə. 48-də daha əvvəl olmuşdur. Yenə Azərbaycan ərazisində deyir, İskit şahlığının yaranması. Bu 7-ci əsr Urartunun işğal etdiyi Manna torpaqlarının İranzu tərəfindən geri qaytarılması bu 8-ci əsrdir. Azərbaycanın Əhəməni imperiyasının tərkibinə qatılması bu eradan əvvəl 550-ci ildir. Aşurbanipalın İzurtunu tutması eradan əvvəl 650-ci ildir. Maqneziya döyüşü isə eradan əvvəl 190-cı ildir. Burada daha əvvəl olmuş deyirsə bizdən, əlbəttə ki, düzgün cavabımız B variantıdır. Urartunun işğal etdiyi Manna torpaqlarının İranzu tərəfindən geri qaytarılması. 49-cu sual. 49-cu sualda deyir, Mannada eradan əvvəl 719-cu ildə baş vermiş üsyanın əsas səbəbi nə idi? 719-cu ildə baş vermiş əsas üsyan deməli, İranzunun mərkəzləşdirmə siyasətinə qarşı idi. Urartu meyilli qüvvələr tərəfindən qaldırılmışdı bu üsyan. Düzgün cavabımız Y variantıdır. Şuandahul və Durduqqa üsyanları idi. 50-ci sualda 50-də deyir ki, eradan əvvəl 716-cı ildə Assuriya hökmdarı 2-ci Sarqonun Mannaya yürüşünün səbəbi nə idi?
A-da deyir mərkəzi hakimiyyətə qarşı baş vermiş üsyanlar bu 719-cu ilə aiddir. A-nı çıxırıq. Ulusunun Urartu ilə yaxınlaşması, bəli, B variantı düzgün cavabdır. Assuriya ilə ittifaqı pozur. C-də deyir bəzi vilayətlərin əhalisinin İranzuya qarşı üsyanı, xeyr, bu dövrdə hakimiyyətdə Ulusun idi. D-də deyir Aşşinin müstəqil xarici siyasət yürütməsi, xeyr, D-ni də çıxırıq. İskitlərin Assuriya hücumu E variantı da yanlış cavabdır. Düzgün cavabımız B variantıdır. 51. Uyğunluq gözlənilmişdir. Manna dövlətini idarə edirdi. Canişinlər, xeyr, hökmdar idarə edirdi. A yanlışdır. Manna dövləti yaranmışdır. Eradan əvvəl 11-ci əsrdə, xeyr, 9-cu əsrdə yaranıb. B də yanlışdır. İskit hökmdarı İşbaka ilə müttəfiq olmuşdur. Manna hökmdarı Aşşeri, bəli, C variantı düzgün cavabdır. Urartu ilə müttəfiq olmuşdur. Manna hökmdarı İranzu deyir, Ulusunudur. D-ni də çıxırıq. Y variantında deyir Mannada feodal pərakəndəliyi olmuşdur. Azan hakimiyyət dövründə, xeyr, Y-də yanlış cavabdır. Gözlənilmişdir deyir bizdə uyğunluq. Düzgün cavab C variantıdır. 52-ci sual. Ulusunu və Aşşerinin hakimiyyət dövrünə aid oxşar cəhət. Deməli, burada düzgün cavabımız elə D variantıdır. Baxdıqda da bilinir. Assuriya ilə ittifaqdan üz döndərmələri. Bəli, Ulusunu Assuriyadan ittifaq döndərir, Urartuya meyl eləyir. Aşşerin isə Assuriyadan üz döndərməsinə səbəb ərazisində İskit tayfalarının məskunlaşmasına görə idi. İskit şahlığı ilə ittifaq qurmuşdu. Ona görə də düzgün cavabımız D variantıdır. Hər ikisi Assuriyadan üz döndərmişdi. 53-cü sual. İranzu və Uallinin fəaliyyət dövrünə aid oxşar cəhət. İkinci Sarqonun yardımı ilə hakimiyyətə gəlmələri, xeyr, Ualli deyil, A-nı çıxırıq. Urartu ilə hərbi ittifaqda olmaları, xeyr, yanlışdır. Assuriyanın ittifaqda olmaları, bəli, C variantı düzgün cavabdır. Ölkə ərazisindəki üsyanları 1-ci Uruslanın köməyi ilə yatırmaları, xeyr. Bu ölkə ərazisindəki olan üsyanlar İranzunun hakimiyyət dövründə idi və bu da 1-ci Uruslanın köməyi ilə deyil, 2-ci Sarqonun köməyi ilə yatırılmışdı. D variantı da yanlışdır. Midiya dövlətindən asılığı qəbul etmələri, bu da yanlış cavabdır. Düzgün cavabımız C variantıdır. 54-cü sualda deyir uyğunluq pozulmuşdur. Baxağın, A variantında deyir dövlət qurumu yaratmışdı Kutilər. Bəli, A variantı düzgündür. Manna dövləti xərac göndərirdi Assuriya xəzinəsinə. Bəli. Mannaya yürüş etdi Urartu hökmdarı. Bəli, düzdür. Urartu hökmdarı 1-ci Urusa. Manna dövlətinin zəifləməsinin əsas səbəblərinə aiddir İranzunun mərkəzləşdirmə siyasəti. Xeyr, bu zəifləməsinə səbəb deyildi. Elə düzgün cavabımız burada D variantıdır. Manna dövləti ilə müttəfiq idi Assuriya. Bəli, bu da düzgün cavabdır. Yeni ona görə çıxırıq. Düzgün cavabımız eləyir elə D variantı. 55. Uyğunluq pozulmuşdur yenə deyir bizdən. A variantına baxırıq. Deyir Midiyanın dövlət müstəqilliyinə son qoyub Manna. Xeyr. Midiya Mannanın dövlət müstəqilliyinə son qoyubdur. Burada əksinə olmalıdır. Elə düzgün cavabımız A variantıdır. Azərbaycanda yaranmış ilk quldar dövlətdir Manna. Bəli, bu düzgün cavabdır. İskit şahlığını süquta uğratmışdı Midiya, düzgündür. 3-cü, 2-ci minilliklərdə Azərbaycanda yaşamış tayfalardan indi Turukgilər. Bəli, düzgün cavabdır. Midiyada Assuriya əleyhinə qalxan üsyançılara kömək göndərmişdi. Bəli, Aşşeri kömək göndərmişdi. Y variantı da düzgün cavabdır. Ona görə də pozulmuşdur dediyinə görə biz səhvi tapmalıyıq. O da A variantıdır. 56. Lullubi və Kuti dövlət qurumunun tarixinə aid ümumi cəhət. Azərbaycanın şimal ərazilərini əhatə etməyiblər, cənubdaydılar. A-nı çıxırıq. Deməli, B-də deyir canişinlik sistemi yaratmaları, xeyr, səhv cavabdır. Assuriya tərəfindən süquta uğradılmaları, xeyr, Assuriya tərəfindən süquta uğradılmayıb. Midiya dövləti ilə mübarizə aparmaları, xeyr, Midiyalarla deyil, Akkad dövlətinə qarşı mübarizə aparıblar. Bəli, Y variantı düzgün cavabdır. 57-də yenə bizdə Lullubi və Kutilərə aid oxşarlıq istəyir. Hər ikisi əlbəttə ki, Mesopotamiya ilə siyasi və iqtisadi əlaqələr saxlayıblar. A variantı düzdür. Sərhədlərinin Urmiya gölündən İran körfəzinə qədər uzanması bu Kutilərə aiddir. B-ni çıxırıq. Muzlu döyüşçü kimi Het ordusunda xidmət etmələri C yanlışdır. Akkad dövlətini süquta uğratmaları Kutilərə aiddir. D-ni çıxırıq. Uzun müddət Mesopotamiyanı idarə etmələri bu da Kutilərə aiddir. Y-ni çıxırıq. Oxşar istədiyinə görə A variantı düzgün cavabdır. 58-ci sual.
58-də deyir ki, Manna dövlətinin mövcudluğu dövründə baş vermişdir. Ümumilikdə Manna dövləti eradan əvvəl 9-cu əsrdən 590-cı ilə qədər mövcud olmuşdur. Eradan əvvəl 590-cı ilə qədər. Karra döyüşü eradan əvvəl 53-cü ildir. Bu Atropatena tarixinə aiddir. A-nı çıxırıq. B-də deyir Yunanistanın qədim Romanın əsarəti altına düşməsi bu 146-cı ildir. Eradan əvvəl. Pun müharibələrinin başlanması bu eradan əvvəl 264-cü ildir. Kimmer və İskit tayfalarının ön Asiyaya yürüşü, bəli bu D variantı düzgün cavabdır. Əhəməni imperiyasının süqutu isə eradan əvvəl 330-cu ildir. Bizdə Manna dövlətinin mövcudluğu dövründə baş vermiş hadisəni istəyir. Bəli, D variantı. Kimmer və İskit tayfalarının ön Asiyaya yürüşü 7-ci əsrdə D variantı düzgün cavabdır. 59. Manna hökmdarı Ullusunun fəaliyyət dövrü üçün xarakterik deyil, yəni aid olmayan istəyir. Assuriyanın siyasi ağalığının qəbul edilməsi, bəli, bu aiddir. Paytaxt şəhərin yad ellər tərəfindən dağıdılması, bəli, 2-ci Sarqon tərəfindən. C-də deyir ki, baxağın, Urartu ilə uzun müddətli dostluq münasibətlərinin saxlanılması. Uzun müddətli dostluq münasibətləri xeyr, saxlanılmayıb. Elə yanlış cavabımız C variantıdır. Siddaqqa şəhərində 2-ci Sarqonla sövdələşmə imzalaması, bəli, düzdür. Eradan əvvəl 714-cü ildə. Urartu tərəfindən işğal edilmiş bütün vilayətlərin azad edilməsi, bəli, bu daha aiddir. Bizdən aid olmayan istəyir. Ona görə də düzgün cavabımız C variantıdır. 60-cı sual. Manna hökmdarı Ullusunun fəaliyyət dövrü üçün xarakterik deyil, yenə aid olmayan istəyir. 2-ci Sarqondan müqavilə imzalaması, bəli, bu aiddir. Sirdaqqa müqaviləsidir. Urartu tərəfindən işğal edilmiş torpaqların geri qaytarılması, bəli, bu da aiddir. Hakimiyyətin irsən keçməsi, bəli, aiddir. Canişinlik sisteminin mövcud olması, bəli, bu da aiddir. Aşurbanipalın Mannaya yürüş qoşun yeritməsi, bu eradan əvvəl 650-ci ildə Aşirinin hakimiyyət dövrünə aiddir. Ona görə də düzgün cavabımız E variantıdır. Sualımızın izahına keçmədən bir daha sizə xatırlatmaq istəyirəm ki, onlayn dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə, videonun aşağısında yerləşdirilən telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda Telegram kanalımıza da qoşulub ödənişsiz test və dərs videolarımızdan faydalana bilərsiniz. İndi keçək növbəti sualımızın izahına. 61-ci sualda deyir ki, bizdən Ullusunu və Aşirinin dövrlərinə aid ümumi cəhət. A-da deyir, paytaxtın yad ellər tərəfindən dağıdılması, bəli, bu düzgün cavabdır. Ullusunun hakimiyyət dövründə 2-ci Sarqon tərəfindən, Aşirinin dövründə isə Aşurbanipal tərəfindən paytaxt tutulub dağıdılmışdır. A variantı düzgün cavabdır. Urartu ilə uzun müddətli dostluq əlaqələrinin saxlanması, xeyr, yanlışdır. Ölkənin Assur hökmdarı 2-ci Sarqonun yürüşünə məruz qalması, bu Ullusunun hakimiyyət dövrünə aiddir. Urartunun siyasi ağalığının qəbul edilməsi, D də yanlışdır. İskit şahlığının siyasi ağalığının qəbul edilməsi, Y də yanlış cavabdır. Düzgün cavabımız A variantıdır. 62-ci sual. Manna hökmdarları Ullusunu və Aşirinin aid ümumi cəhət istəyir yenə bizdən. Hökmdarın Ağsaqqallar Şurasından asılı olması, xeyr, hökmdar Ağsaqqallar Şurasından asılı deyildi. B-də deyir, ölkənin Assur hökmdarı 2-ci Sarqonun yürüşünə məruz qalması, bu Ullusunuya aiddir. Canişinlik sisteminin mövcud olması, bəli, düzgün cavabdır. Ölkənin Midyanın təcavüzünə məruz qalması, D-ni də çıxırıq. Assur hökmdarlarının vasitəsilə Urartu işğalında olan torpaqların azad edilməsi, bu Y variantı Ullusunuya aiddir. Düzgün cavabımız C variantıdır. 63-cü sual. Manna hökmdarları Ullusunu və Aşirinə aid yenə bizdən ümumi cəhət istəyir. Baxın, A variantında deyir, ölkənin Assuriyanın hücumuna məruz qalması, A variantı düzgün cavabdır. Ullusunu da eradan əvvəl 716-cı ildə, Aşirdə isə eradan əvvəl 650-ci ildə Assuriyanın hücumuna məruz qalınıb. B-də deyir, dövlətin canişinlər tərəfindən idarə edilməsi, xeyr, dövlət canişinlər tərəfindən idarə edilmirdi, hökmdar tərəfindən idarə edilirdi. C-də deyir, dövlətin paytaxtının Assur hökmdarı 2-ci Sarqonun yürüşünə məruz qalması, bu Ullusunun hakimiyyət dövrünə aiddir. Aşirdə isə Assur hökmdarı Aşurbanipal idi.
C-ni ona görə də çıxırıq. Urartunun siyasi ağalığının qəbul edilməsi D də yanlışdır. Midiyanın işğalçı siyasətinə qarşı mübarizə aparılması E variantı da yanlış cavabdır. Bizdən oxşarlığı istəyir. Düzgün cavabımız A variantıdır. 64-cü sual. Manna hökmdarları İranzu və Ullusunun dövrlərinə aid ümumi cəhət, indi isə İranzu və Ullusunun oxşarlığını istəyir. A variantında deyir, Assuriya dövlətinin Midiya ilə müharibə apardığı zaman hərbi dəstələrlə ona kömək etmələri. A, bu heç birinə aid deyil. Bu Aşşirinin hakimiyyət dövrünə aiddir. A-nı çıxırıq. B-də deyir, Midiya dövlətinin siyasi ağalığının qəbul edilməsi B yanlışdır. Ölkənin Kimmer, İskit və Sak tayfalarının yürüşünə məruz qalması heç birinə aid deyil. Bu Aşşirinin hakimiyyət dövrünə aiddir. Assur hökmdarlarının vasitəsilə İskit işğalında olan torpaqların azad edilməsi D də yanlış fikirdir. Mərkəzi hakimiyyətə qarşı çıxışların baş verməsi E variantı düzgün cavabdır. 65-ci sual. Manna hökmdarı Uallinin fəaliyyət dövrü üçün xarakterik deyil. A-da deyir, Assuriya ilə ittifaqın bərpa edilməsi. Bəli, bu aiddir. Bizdən aid olmayan istəyir. B-də deyir, dövlətin süquta uğraması xeyr. Bu aid deyil. Elə düzgün cavabımız B variantıdır. Hakimiyyətin irsən keçməsi bu 8-ci əsrdən etibarən artıq hakimiyyət irsən keçirdi. C də aiddir. Canişinlik sisteminin mövcud olması bəli aiddir. Ölkənin vilayətlərə bölünməsi bəli bu da aiddir. 66-cı sual. Manna hökmdarları Ullusunu ilə Uallinin oxşar cəhəti. A-da deyir, Assuriyanın tabiçiliyindən çıxmışdılar. Bu Ullusunuya aiddir. A-nı çıxırıq. Assuriya ilə ittifaqı bərpa etmişdilər. Bəli, B variantı düzgün cavabdır. Urartu ilə ittifaq bağlamışdı Ullusunu. Midiya ilə müttəfiq olmuşdular. D-ni də çıxırıq. Üsyan nəticəsində hakimiyyətdən devirmişdilər. E variantı da yanlış cavabdır. Düzgün cavabımız B variantıdır. 67-ci sual. Ullusunu və Aşşirinin oxşar cəhəti. A-da deyir, 2-ci Sarqona xərac verməyə məcbur olmuşdu. 67-də deməli bu Aşşiriyə aid deyil. A-nı çıxırıq. Assuriya ilə pozulmuş ittifaqı bərpa etmişdilər. Xeyr, Aşşirin hakimiyyət dövründə belə bir şey yoxdur. B-ni də çıxırıq. Urartu ilə ittifaqa girmişdi. Bu Ullusunuya aiddir. Midiyanın təcavüzünə məruz qalmışdır. D-ni də çıxırıq. Assuriya ilə ittifaqı pozmuşdu. Bəli, hər ikisi. 68-ci sual. Manna dövlətinə aiddir deyir. İranzunun Urartu ilə ittifaqa sadiq qalması. Xeyr, İranzu Urartu ilə ittifaqa girməmişdir. Assuriya ilə ittifaqa girmişdir. A variantı yanlış cavabdır. Selevk hökmdarının yürüşünə məruz qalması bu Atropateniyə aiddir. Aşşirinin dövründə baş vermiş üsyanın 2-ci Sarqon tərəfindən yatırılması xeyr, Aşşirinin deyil, İranzunun dövründə. D-də deyir, Əhəməni dövlətinin hücumu nəticəsində süquta uğraması. Xeyr, bu da yanlış cavabdır. Midiya dövləti tərəfindən süquta uğradılıb. E variantında deyir, əvvəlki illərdə itirilmiş Manna torpaqlarının Ullusunu tərəfindən azad edilməsi. Bəli, E variantı düzgün cavabdır. 69-cu sual. Deyir, Manna dövləti Ullusunu və Aşşirinin hakimiyyət dövründə. Birincidə baxırıq Ullusunuya. Ullusunuda deyir ki, A-da deyir, Assur hökmdarı 2-ci Sarqonun ölkəyə yürüş etməsi. Bəli, birə aiddir A. 2-də deyir, Sirdaqqa şəhərində Assuriya dövləti ilə müqavilə bağlanması. Bəli, eradan əvvəl 714-cü ildə. Birə aiddir A, B. C-də deyir, Assuriya dövləti ilə ittifaqın tərəfdarlarının iştirakı ilə Assuriya dövləti ilə ittifaqın tərəfdarlarının iştirakı ilə hakimiyyətdən uzaqlaşdırılması. Xeyr, C yanlışdır. Birə aiddir A, B. Baxaq 2-yə. Aşşir də deyir ki, Urartu hökmdarının köməyi ilə hakimiyyətə gəlmişdir. Xeyr, yanlışdır. Babil və Midiyaya qarşı müttəfiq kimi Assuriyaya kömək etməsi. Xeyr, B də yanlışdır. C-də deyir, İskit hökmdarı İşbaka ilə müttəfiq olmuşdu. Bəli, düzgün cavabdır. 1-ə aiddir A, B, 2-yə aiddir C. Düzgün cavabımız D variantıdır. 70-ci sual. Verilənlər arasında hansı hökmdara aid məlumat yoxdur? A variantında deyir, Əhəmənilər imperiyasını möhkəmləndirmək üçün 20 satraplığa böldü. Birinci Daraya aiddir. Yeni çıxırıq. Araz çayı sahilində ordusu Massagetlər tərəfindən məğlub edildi. Bu ikinci Kirə aiddir. C-ni də çıxırıq. Fars hakiminin başlatdığı üsyan nəticəsində hakimiyyətdən devrildi.
Bu aiddir deməli D variantı Astiaqa. İskit dövlətinə son qoyub ərazilərini Midiya dövlətində birləşdirdi. Bu da Kiaksara aiddir. Deməli, burada sadəcə haqqında verilməyən məlumat İşbaka idi. İşbaka haqqında burada məlumat verilməyib. Düzgün cavabımız A variantıdır. 71-ci sual. 71-ci sualda deyir ki, hadisə nəticə əlaqələri doğru verilmişdir. Baxaq, A variantında deyir, hadisə Uğayli hakimiyyətə gəldi. Nəticədə Mannada hökmdar hakimiyyəti irsən keçməyə başladı. Xeyr, bu yanlış cavabdır. İranzunun hakimiyyət dövründən artıq hakimiyyət irsən keçməyə başlamışdı. B variantında deyir, Manna ilə Assuriya arasında Sirdaqqa müqaviləsi bağlandı. Nəticədə Manna Assuriyanın siyasi asılılığından azad olundu. Xeyr, bu da yanlış cavabdır. Asılılığından çıxmır. C-də deyir, Aşurbanipal Mannaya hücum etdi. Mannada yerli hökmdarın hakimiyyətinə qarşı üsyan baş verdi. Bəli, bu düzgün cavabdır. Hadisə deyir, D variantında deyir, Şuan, Dahul və Durduqla şəhərlərində üsyanlar baş verdi. İranzu Urartu hökmdarı 1-ci Rusanın dəstəyi ilə üsyanlar yatırdı. Xeyr, Assuriya hökmdarı 2-ci Sarqonun köməyi ilə üsyanlar yatırılır. D variantı da yanlışdır. Y-də deyir, Aşir müstəqil xarici siyasət yürütdü. Manna ilk dəfə mərkəzləşmiş dövlətə çevrildi. Xeyr, Y variantı da yanlış cavabdır. Düzgün cavabımız C variantıdır. 72-ci sual. Hökmdarlar və fəaliyyətləri. Baxaq. Manna hökmdarı Aşşeri ilə deyir müttəfiqdə olmuşdur. Bildiyimiz kimi Aşşeri müttəfiq olmuşdu İskitlərlə və İskit hökmdarı kim idi? İşbakay ilə. Ona görə də 1-ə yazırıq İşbakay. Demə, variantlara baxırıq. A-nı çıxırıq, B-ni çıxırıq, Y-ni çıxırıq. Baxaq, Midiyanın Assuriya əsarətindən azad etmişdi. Bu Kiaksara aid, deməli, Midiyanı Assuriya əsarətindən azad etmişdi. Bu Kaştaritiyə aiddir. 2-yə yazırıq Kaştaritini. D variantında ona görə çıxırıq. Düzgün cavabımız elə C variantını deyilir. Qavqamala döyüşündə məğlub olmuşdur. Bəli, 3-cü Dara. 73-cü sual. Manna dövlətinin mövcudluğu dövrünə uyğun gəlir. Afinada Periklin strateq vəzifəsinə seçilməsi bu 5-ci əsrdir. Eradan əvvəl əlbəttə ki. Avropada ən qədim dövlətin yaranması bu Kritdə yaranmışdı. Bu 3-cü minillikdir. Mikena mədəniyyətinin məhv olması. C-ni də çıxırıq, B-ni də çıxırıq, A-nı da çıxırıq. Qədim Romada plebeylərin xalq tribunu seçmə hüququnun verilməsi bu 6-cı əsrdir. Qədim Romada plebeylərin xalq tribunu seçmə hüququnun verilməsi bu 5-ci əsrdir. D-ni də çıxırıq. Qədim Yunanistanda ilk Olimpiya oyunlarının keçirilməsi bu eradan əvvəl 776-cı ildir. Bəli, Y variantı düzgün cavabdır. Mannada mövcudluğu eradan əvvəl 9-cu əsrdən eradan əvvəl 590-cı ilə qədərdir. O dövr aralığında mövcud olan hadisə Y variantıdır. İlk Olimpiya oyunlarının keçirilməsi. 74-cü sual. Manna dövləti İranzu və Ullusunun dövrü. İranzuda deyir ki, birincidə mərkəzləşmə siyasət apartması. Bəli, 1-ə A düzdür. Urartun işğal etdiyi torpaqların geri qaytarılması bəli B-də aiddir. Dövlətin əsasının qoyulması xeyr, İranzu dövlətin əsasını qoymayıb. 1-ə aiddir AB, A-nı çıxırıq, B-ni çıxırıq və Y variantını çıxırıq. 2-də deyir Ullusunu Assuriya ilə ittifaqın bərpası. Bəli, Assuriya ilə ittifaqı bərpa etmişdi. Üsyan nəticəsində hakimiyyətinə son qoyulması. Xeyr, bu yanlışdır. Sirdaqqa sövdələşməsini imzalaması bəli C variantı da düzgün cavabdır. 1-ə AB, 2-yə AC. Düzgün cavabımız C variantıdır. 75-ci sual. Yenə Aşşeri ilə Uaylini istəyir bizdən. Baxaq, Aşşer də deyir ki, hakimiyyətin irsən keçməyə başlaması. Baxın, buradan deyir ki, irsən keçməyə başlaması. Ona görə də 1-ə A-nı götürmürük. Assuriya ilə ittifaqın gücləndirilməsi xeyr, bunu da çıxırıq. Assuriyanın ittifaqından çıxır, İskitlərlə ittifaq qurur. C-də deyir, üsyan nəticəsində hakimiyyətinə son qoyulması, bəli, 1-ə aiddir C. 2-yə aiddir, Ualidə deyir, İskitlərlə mübarizənin
aparılması xeyr, bu yanlışdır. Assuriyanın ittifaqın bərpa edilməsi bəli düzdür. 7-ci əsrin ortalarında hakimiyyətə gəlməsi bəli bu da düzdür. Düzgün cavabımız 1C, 2B, C. D variantı düzgün cavabımızdır. 76-da deyir, səbəb-nəticə əlaqələrinin doğru verildiyi cavabı müəyyən edin. A variantında deyir, 2-ci Sarqonun Mannaya yürüşləri, Manna dövlətinin süquta uğraması. Xeyr, Manna dövləti Midiya tərəfindən süquta edilibdir. A-nı çıxırıq. B-də deyir, Azərbaycan ərazisində Kimmer İskit tayfalarının məskən salması, Manna dövlətinin Urartu ilə ittifaqını pozması. Urartu ilə deyil, Assuriya ilə ittifaq pozur. B-ni də çıxırıq. Aşurbanipalın Mannaya yürüşü, Mannanın Midiya əsarəti altına düşməsi C-də yanlış cavabdır. İranzunun uğurlu xarici siyasəti nəticəsində Manna dövləti müstəqilliyini qoruyub saxlamışdır. Bəli, B variantı düzgün cavabdır. Mannanın İskit şahlığı ilə müttəfiq olması, Midiya dövlətini süqut etməsi xeyr, Y-də yanlış fikirdir. Düzgün cavab D variantıdır. 77-ci sual. Baxağın, Manna dövləti eradan əvvəl 8-ci əsrdə baş vermiş hadisələr və 7-ci əsrdə baş vermiş hadisələrə baxırıq. Baxağın, eradan əvvəl 8-ci əsrdə deyir ki, İskit şahlığı ilə ittifaqın qurulması, xeyr, İskit şahlığı ilə ittifaq qurulması 7-ci əsrdir. Ona görə də A-nı çıxırıq, 8-ci əsrə aid deyil. B-də deyir, Urartunun işğalçı yürüşlərinə məruz qalması, bəli, B düzgün cavabdır. Mərkəzləşmiş dövlətə çevrilməsi, bəli, C-də düzgün cavabdır. 1-ə aiddir, B-yə C. 2-yə baxaq, deyir, 7-ci əsrdə, eradan əvvəl 7-ci əsrdə ərazisində türk tayfalarının məskunlaşması, bəli, düzgün cavabdır. Assuriya ilə Sirdaqqa müqaviləsinin bağlanması bu 714-cü ildir. 8-ci əsrə aiddir, B-ni də çıxırıq. Assuriya hökmdarı 3-cü Salman Asarı Mannaya hücum etməsi, bu da 9-cu əsrə aiddir, C-ni də çıxırıq. Ona görə düzgün cavabımız 1, B, C, 2-də isə A variantı düzgün cavab D-dir. 78-ci sualda deyir, cədvəldə hansı hadisələrin yerini dəyişdirsək doğru xronoloji ardıcıllıq alınar. Kiaksarın Assuriya əleyhinə Babil dövləti ilə ittifaq qurması, bu eradan əvvəl 614-612-ci illərdir. Midiyanın müstəqil dövlətə çevrilməsi, bu eradan əvvəl 672. Aşurbanipalın Mannaya hücum etməsi, eradan əvvəl 650. Midiyada İskit ağalığına son qoyulması, eradan əvvəl 625. Mannada Aşşurinin hakimiyyətə gəlməsi isə eradan əvvəl 675-ci ildir. Hansı hadisələrin yerini dəyişərsək düzgün xronoloji ardıcıllıq alınar? Burada 1 və 5-ci hadisənin yerini dəyişərsək düzgün xronoloji ardıcıllıq alınır. 79-cu sual. Aratda dövlət qurumu, Lullubi dövlət qurumu və Kuti dövlət qurumunun və Eylerven diaqramında oxşar və fərqli cəhətlərini deyir bizdən. Baxağın, A-da deyir, ensi rütbəsi daşıyan hökmdar tərəfindən idarə edilirdi. Bu Arattaya aiddir. 1-ə A-nı yazırıq. B-də deyir, üsyan nəticəsində Mesopotamiyada hakimiyyətinə son qoyuldu. Bu aiddir Kutilərə. 3-ə aiddir B. Şumerlərlə iqtisadi əlaqələr saxlamışdır. Hər üçünə aiddir. 4-ə yazırıq C-ni. Deməli, Anubaninin hakimiyyət illərində daha da qüvvətləndi. Bu aiddir Lullubilərə. Babil və Assuriya dövlətləri üzərinə hücumlar təşkil etmişdi. Bu isə heç birinə aid deyil. Düzgün cavabımız 1A, 2D, 3B, 4C. Düzgün variantımız D variantıdır. 80-ci sual. Kuti dövlət qurumu və Manna dövləti üçün ümumi cəhətlər istəyir bizdən. Çoxtanrılıq mövcud idi. Bəli, biri 1-dir. Midiya dövləti tərəfindən süquta uğradılmışdır. Bu Mannalılara aiddir. 2-ni çıxırıq. Azərbaycanın cənub torpaqlarında mövcud olmuşdur. Bəli. Mərkəzləşmiş dövlət idi. Bu Mannaya aiddir. Düzgün cavabımız 1, 3-dür. 81-ci sual. Lullubi və Kuti dövlət qurumları üçün oxşar cəhətlər. Mesopotamiya ilə iqtisadi və mədəni əlaqələr saxlamışdılar. Bəli. Azərbaycanın şimal torpaqlarında deyil, cənubdadılar. Azərbaycanın cənub torpaqlarında mövcud olmuşdur. Bəli, düzgün cavabdır. Mesopotamiyada 100 il hökmranlıq etmişlər. Bu da Kutilərə aiddir. Düzgün cavabımız 1-3-dür. 82-ci sual. 2-ci Sarqonun eradan əvvəl 714-cü ildə Mannaya hücumunun nəticəsində Urartunun qüdrəti sarsılıb və bir daha özünə gələ bilmədi. Bəli, biri 1-dir.
Mannanın siyasi müstəqilliyinə son qoyuldu. Xeyr, yanlışdır. Manna dövlətinin əraziləri Urartu və Assuriya arasında bölüşdürüldü. Xeyr, bu da yanlışdır. Urartu tərəfindən işğal edilmiş Manna vilayətləri azad edildi. Bəli, bu da düzgün cavabımızdır. Düzgün cavab 1, 4-dür. 83-cü sual. Manna hökmdarı Ulusunu və Aşşerinin hakimiyyət dövrü üçün oxşar cəhət. İskit dövləti ilə ittifaqın qurulması Aşşeriyə aiddir. Mərkəzi hakimiyyətə qarşı çıxışların baş verməsi bəli, hər ikisi üçündür. 7-ci əsrin ikinci yarısında Mannanın idarə edilməsi bu Aşşeriyə aiddir. Dövlətin Assuriya hökmdarlarının yürüşünə məruz qalması bəli, düzgün cavabdır. Urartu dövləti ilə Assuriya qarşı hərbi ittifaqın bağlanması bu Aşşeriyə aid deyil. Düzgün cavabımız 2, 4-dür. 84-cü sual. Mətnə əsasən bəhs olunan dövrə aid xüsusiyyətləri müəyyən edin. Eradan əvvəl 2-ci minilliyin sonlarında Assuriya dövləti yenidən Urmiya gölü ətrafına hücumlar etdi. Lakin Turikki, Lullubi, Su və Kuti tayfaları Assuriyaya qarşı müstəqilliyi uğrunda mübarizə apardılar. Mətnə uyğun olaraq müəyyən edə bilərik. Deməli, 1. Azərbaycan ərazisində vahid dövlət yox idi. Lullubi dövlət qurumu güclənmişdi deyir. Xeyr, bu fikir yanlışdır. Azərbaycan ərazisi Assuriya işğalı altındaydı. Xeyr, bu da yanlışdır. Urmiya gölü hövzəsində ayrı-ayrı tayfalar yaşayırdı. Bəli, bu da düzgün cavabdır. Doğru cavab 1, 4. Manna dövlətinin ictimai və dövlət quruluşunun səciyyəvi cəhətlərini müəyyən edin. Baxağın, deyir siyasi quruluşuna görə monarxiya idi. Bəli, bir düzgündür. 8-ci əsrdə hakimiyyət irsən keçirdi. Bəli, bu da düzgündür. Quldarlıq istehsal üsulunun mövcud olması, bəli, 3də düzgündür. Hökmdarın tabi olduğu Ağsaqqallar Şurasının fəaliyyət göstərməsi deyir. Xeyr, hökmdarlar Ağsaqqallar Şurasına tabi deyildi. Məhdud hakimiyyətə malik hökmdar tərəfindən idarə edilməsi, xeyr, qeyri-məhdud hakimiyyətə malik. 5-də çıxırıq. 86-cı sual. Manna dövlətinin ictimai və dövlət quruluşunun səciyyəvi cəhətlərini deyir yenə. Baxağın, deyir, qeyri-məhdud hökmdar hakimiyyətinin mövcud olması, bəli, bir düzgündür. Hökmdarların fərman və qanunlarının feodalların mənafeyinə uyğun olması, 2-ni çıxırıq. Yanlış fikirdir. 3-də deyir, vilayətləri hökmdar tərəfindən təyin olunan canişinlərin idarə etməsi, bəli, vilayətləri canişinlər idarə edirdi. 4-də deyir, 8-ci əsrdən hakimiyyət irsən keçirdi, bəli, bu da düzdür. Əyalətlərin Ağsaqqallar Şurası tərəfindən təyin edilən canişinlər tərəfindən idarə edilməsi, xeyr, hökmdar tərəfindən təyin edilirdi. Düzgün cavab 1, 3, 4-dür. 87-ci sual. Mannanın 7-ci əsrin 1-ci yarısı tarixi üçün xarakterikdir deyir. Kimmir İskitlərin ölkə ərazisində məskən salması, bəli, bir düzdür. Assuriya hökmdarı 2-ci Sarqonun yürüşünə məruz qalıb 8-ci əsrdə, 2-ni çıxırıq. Assuriyanın tabiçiliyindən çıxaraq müstəqil siyasət yeritməsi, bəli, Aşşerinin hakimiyyət dövrü düzdür. Hökmdar Uallinin Assuriyanın ittifaqı bərpa etməsi, xeyr, çıxırıq. Midiya dövlətinin tərkibinə qatılması, bu da yanlışdır. Düzgün cavabımız 1, 3-dür. 88-ci sual. Mannanın eradan əvvəl 7-ci əsrin 2-ci yarısı tarixi üçün olanlar istəyir bizdən. Baxaq, Qaştartinin başçılığı ilə Assuriya qarşı azadlıq mübarizəsinin başlanması. Bu 672-ci ildə idi, birini çıxırıq. Hökmdar Uallinin Assuriya ilə ittifaqı bərpa etməsi. Bəli, 2 düzdür. İran Zulun mərkəzləşmə siyasətinə qarşı üsyanın başlanması bu 8-ci əsrdir. Assuriya hökmdarı 2-ci Sarqondan Sirdaqqa sövdələşməsinin bağlanması bu 714-8-ci əsrdir. Midiya və Babilə qarşı müharibədə Assuriya kömək edilməsi, bəli, 2-5 düzgün cavabdır. 89-cu sual. Midiyanın eradan əvvəl 7-ci əsr tarixi üçün olanı istəyir bizdən. Baxaq, ölkədə İskit ağalığına son qoyulması eradan əvvəl 625-dir. Biri 1-dir. 2-də deyir, Assuriyanın əsarətindən azad olması eradan əvvəl 672. Biri 2-dir. 3-də deyir, Əhəmənilər dövlətinə qarşı mübarizə aparılması 7-ci əsr deyil, 3-ü çıxırıq. Babil dövləti ilə ittifaqa girərək Assuriya dövlətinə son qoyulması, bəli, düzgün cavabdır. İskit şahlığına son qoyulması eradan əvvəl 590-dır, 5-i də çıxırıq. Düzgün cavabımız 1, 2, 4-dür. 90-cı sual. Midiyanın eradan əvvəl 7-ci əsr tarixini istəyir yenə bizdən.
Birdə deyir ki, Assuriya hökmdarı 2-ci Sarqonun qoşunları tərəfindən işğal edilməsi xeyr, yanlışdır. Assuriyanın tabelindən çıxaraq müstəqil dövlətə çevrilməsi eradan əvvəl 672. Əhəmənilər dövləti tərəfindən işğal edilməsi bu eradan əvvəl 550-ci ildir. Bizdə 7-ci əsr tarix istəyir. 3-ü çıxırıq. Ölkədə İskit ağalığına son qoyulması, bəli, eradan əvvəl 625. Manna dövlətinə son qoyulması isə eradan əvvəl 590-cı ildir. Düzgün cavabımız 2-4-dür. 91-ci sual. İskitlərin eradan əvvəl 7-ci əsr tarixi üçün səciyyəvidir. Manna ərazisində məskunlaşmaları, bəli, bir düzgün cavabdır. Assuriya hökmdarı 2-ci Sarqonun yürüşünə məruz qalması bu 8-ci əsrdir. Midyada ağalığa nail olmaları, bəli, 3 düzgün cavabdır. Assuriyanı süquta uğratmaları, deməli 4 yanlış cavabdır. Dövlətlərin Midiya tərəfindən süquta uğradılması bu eradan əvvəl 590-cı ildədir. 7-ci əsrə düşmədiyi üçün 5-i də çıxırıq. Düzgün cavab 1-3-dür. 92-ci sual. Xronoloji ardıcıllığı müəyyən edək. Azərbaycan ərazisində İskit şahlığının yaranması bu 7-ci əsrdir. Eradan əvvəl. İranzunun mərkəzləşdirmə siyasətinə qarşı üsyanın baş verməsi eradan əvvəl 8-ci əsr. Manna dövlətinin süquta uğranması isə eradan əvvəl 596-cı əsrin əvvəlləridir. Yəni, düzgün xronoloji ardıcıllığımız 2, 1, 3-dür. 93-cü sualda yenə deməli, İskitlərin Azərbaycan ərazisində məskunlaşması 7-ci əsr. 2-ci Sarqonun Manna ərazisinə yürüş etməsi 8-ci əsr. Midiya dövlətinin süquta uğraması isə eradan əvvəl 550-ci il. Düzgün xronoloji ardıcıllığımız 2, 1, 3-dür. 94-cü sual. Manna dövlətinin hökmdarları Baxağın İranzu, Ulusunu və Aşşeridir. Paytaxt şəhərində baş vermiş üsyan nəticəsində öldürülmüşdür deyir. Bu Aşşeriyə aiddir. 3-ə aiddir A. 8-ci əsrin 30-cu illərində dövləti idarə etmişdir. Bu İranzuya aiddir. 1-ə aiddir B. C-də deyir Sirdaqqa müqaviləsi bağlamışdır. Bu Ulusuniyə aiddir. D variantında deyir eradan əvvəl 7-ci əsrin 50-ci illərində hakimiyyətə gəlmişdir. Bunu çıxırıq, heç birinə aid deyil. Y variantında deyir müəyyən müddət Urartu dövləti ilə müttəfiq olmuşdur. Bu da Ulusuniyə aiddir. Düzgün cavabımız 1B, 2C-yə 3A-dır. 95-ci sual. Uyğunluğu müəyyən edin. Yenə İranzu, Ulusunu və Aşşerini istəyir. A variantında deyir dövlətin paytaxtını İzurtu şəhərindən köçürmüşdür. Bu heç birinə aid deyil. Yanlışdır. A-nı çıxırıq ümumiyyətlə. B-də deyir canişinlik sistemi yaratmışdır. Bu İranzuya aiddir. C-də deyir dövlətin əsasını qoymuşdur. Bu da heç birinə aid deyil. Hakimiyyətə eradan əvvəl 7-ci əsrin 70-ci illərində gəlmişdir. Bu aiddir Aşşeriyə 675-də, 3-ə aiddir D. Deməli, Y-də deyir Assuriya hökmdarı 2-ci Sarqondan Sirdaqqa müqaviləsi bağlamışdır. Bu da Ulusuya aiddir. 2-yə də aiddir Y. Düzgün cavabımız 1B, 2Y, 3D. 96-cı sual. Uyğunluğu müəyyən edin deyir. İranzu Ulusunu o aili. Şu anda Ulu şəhərində hakimiyyət əleyhinə üsyan baş vermişdir. Bu aiddir İranzuya. 1-ə aiddir A. B-də deyir Urartu hökmdarının köməyi ilə hakimiyyətə gəlmişdir. Bu Ulusuniyə aiddir. 2-yə aiddir B. C-də deyir eradan əvvəl 7-ci əsrin ikinci yarısında ölkəni idarə etmişdir. Bu aiddir bizdə Ualiyə. 3-ə aiddir C. D-də deyir Midiya dövlətinin asılını qəbul etmişdir. Bu heç birinə aid deyil. Dövlətin əsasını qoymuşdur. Bu da heç birinə aid deyil. Düzgün cavabımız 1A, 2B, 3C. 97-ci sual. Manna dövlətinin hökmdarları İranzu Ulusunu o aili. Dövlətin ilk hökmdarı olmuşdur. Bu fikir yanlışdır. A-nı çıxırıq. Heç birinə aid deyil. B-də deyir hakimiyyətin ilk vaxtlarında Urartu ilə yaxınlaşmışdır. Bu Ulusuya aiddir. Hakimiyyət dövründə ölkə Assuriya hökmdarı Aşşurbanipalın dağıdıcı yürüşünə məruz qalmışdır. Bu da heç birinə aid deyil. Bu Aşşerinin hakimiyyət dövrünə aiddir. Vilayətləri canişinlər tərəfindən idarə edilməyə başlanmışdır deyirsə, bu 1-ə aiddir D.
Y variantında deyir 7-ci əsrin ortalarında hakimiyyətə gəlmişdir. Bəli, bu da Uəlinin hakimiyyət dövrünə aiddir. Düzgün cavabımız 1D, 2B, 3Y. 98-ci sual. Uyğunluğu müəyyən edin. Lullubi dövlət qurumu, Kuti dövlət qurumu və Aratda. Baxağın, A-da deyir hökmdar Anubaninin dövründə daha da güclənmişdir. Bu Lullubiyə aiddir. Daş sütun abidəsini yaratmışdır. Bu da Anubaniyə aiddir. Lullubi dövlət qurumuna AB. 1-ə aiddir AB. 2-yə aiddir. Baxaq, C-də deyir Azərbaycanın şimal ərazisində yaranmış ilk dövlətdir. C-ni çıxırıq. Aid deyil heç birinə, cənubda yaranıb. D-də deyir dini idarələrdə dini idarələrə maşmaş rəhbərlik edirdi. Bu aiddir Arattaya. Akkad dövlətini süquta uğratmışdır. Bu da Kutilərə aiddir. Düzgün cavabımız 1AB, 2Y, 3D. Bəli, bu qədər test izahımızı yekunlaşdırdıq. Növbəti testin izahında görüşərik. Kanalımıza abunə olmağı, bəyənməyi və şərh yazmağı unutmayın. Sağ olun, Allah'a əmanət olun.